Mənə elə gəlir ki, bu problemin kökündə bəzi televiziya kanallarının şoya böyük yer ayırmasıdır. Tamaşaçı bugün daha ciddi verilişlər gözləyir, daha mənalı verilişlər gözləyir, amma onlar yüngül verilişlərə meyil etdiklərindən bu tamaşaçıların rəğbətini qazana bilmirlər. Bugün dövlətimiz çox gözəl bir siyasət aparır, dövlətimiz müstəqillik yolunda sürətlə irəliləyir. Ancaq biz bunu bəzi kanallarda görmürük. Onlar dövlətin bu göstəricilərin əleyhinə sanki çıxış edirlər. Milləti xırda hisslərlə yükləyirlər. Nəticədə tamaşaçı gözlədiyi nəticəni görə bilmir oradan. Mən elə bilirəm ki, bir daha baxmalıdırlar bütün televizor kanalları öz işlərinə. Bugün biz müharibə şəraitində yaşayan bir ölkəyik. Bugün biz çox inkişaf eləmiş bir ölkəyik. Bunu nəzərə alaraq elə verilişlər təşkil etməlidirlər ki, həm bizim iqtisadi göstəricilərimiz televizorda əks olunsun, həm də gənclərimiz bugünkü nəsil vətənpərvərlik ruhunda daha yaxşı tərbiyə alsın. Əslində mən gözləyərəm ki, məsələn, deyək ki, hərbi hissələrdən, gənclərin orduya çağırılmasından, ölkəmizdə baş verən bugünkü hadisələrdən televiziyalar daha geniş materiallar hazırladı. Əksinə nə qədər çalğı olar, nə qədər şov olar, müğənnilərin evlərini göstərirlər, hər gün gedirlər ora və yaxud müxtəlif toy adətlərini göstərirlər, nə bilim, belə işlər bugün bizə yaramır. Biz ciddi verilişlər aparmalıyıq. Buna görə də çalışmaq lazımdır ki, o televiziya rəhbərləri bugün özlərinin işini yenidən qursunlar və dövlətimizin apardığı siyasətə rəğbən öz işlərini daha səviyyəli qursunlar. Azərbaycan bu dəqiqə dünyanın ən tanınmış ölkələrindən biridir. İqtisad cəhətdən gücümüz daha çoxdur, amma onların bir göstərmək əvəzinə bəzən xırda hisslər, cılız hisslər televizora çıxır ki, bu da mən elə bilirəm ki, tamaşaçıların rəğbətini qazanmır. Məsələn, son vaxtlar verilişlər gedir analar haqqında, müxtəlif nə deyim, o verilişlər var ki, ekranda görürsən səhnədə bəzən aparıcılar onları təhqir eləyir. Aparıcılar onların hissiyatı ilə oynayır. Bəzən mən istəmərəm ki, bizim ana-bacılarımız televizorda çıxsın, göz yaşı töksün. Belə şeylər heç vaxt yaraşmır, bu millətə yaraşmır. Əgər biz bugün onlar oğrudan, əyridən, itəndən çox danışırlar isə, bunun millətə heç bir xeyri olmayacaq. Millət gözləyir ki, bizim o inkişafdan, bizim gələcəyimizdən, bizim qələbəmizdən soraq verən verilişlər hazırlasın. Hərbi vətənpərvərlik verilişləri birinci növbədə dayanmalıdır. Mən elə bilirəm ki, hər gün gözəl bizim Azərbaycanın ağsaqqalları, ziyalılarımız var. Onları televiziyaya dəvət eləmək lazımdır. Qoy onlar çıxsın verilişdə. Amma əksinə mən görürəm ki, elə hər gün eyni verilişlər başlayır. Eyni müğənnilər çıxır, elə müğənni var ki, bir verilişdən çıxıb qaçır obrisinə, ondan qaçır obrisinə, obrisinə. Amma bizim ziyalı alimlərimiz var, görkəmli adamlarımız var. Bunları bir çağıran yoxdur ora. Mən bu işdən Azərbaycan televiziyasından gözləyirəm ki, Allah qoysa bizim qələbələrimiz haqqında daha çox veriliş çəksinlər. Bizim bugünkü ordumuz haqqında, güclənən ordumuz haqqında, gələcəyimiz haqqında, vətənpərvərlik haqqında verilişlərimizi daha çox şəhsindir. Bir telekanalda hər hansı bir sahəyə aid olan alim danışsa, digərində şov nümayəndəsi danışsa, tamaşaçılar açıq-saçıq geyinən şov nümayəndəsinə baxır. Yəni sizcə həm də tamaşaçı günahkar deyilmi belə hallarda? Yox, tamaşaçı deyəndə bilirsinizmi? Tamaşaçını gərək tərbiyə eləyərlər. Əslində neçə illərdir tamaşaçılar ancaq o şovlara baxırlar. Ona görə də artıq o verilişlərə maraq çox alır. İkinci də, əgər o ziyalı danışırsa, onu yaxşı çəkə bilsələr,
onu yaxşı təbliğ eləsələr, əlbəttə tamaşaçı dönüb ona baxar və mən elə bilirəm ki, bizim ondan qazancımız daha çox olar, bizim uğurumuz daha çox olar. Bugünkü gənc nəsil bizdən çox şey gözləyir. Mən bir pedaqoq kimi də deyə bilərəm ki, tərbiyə ailədən bir də bu cəmiyyətdə baş verən hadisələrdən asılı olur. Məsələn, deyək, ailədə başqa bir söhbət gedir, amma televiziyara çıxanda uşaq deyir ki, mən müğənni olmaq istəyirəm. Ona görə ki, görür ki, hər gün müğənni orada çıxıb danışır, uşaq da demir, mən başqa bir sahənin yiyəsi olacağım, harada şöhrət varsa ora qaçır. Düzdür, müğənni də olmalıdır, danışmalıdır, oxumalıdır, mən demirəm ki, biz yaz quraq. Amma hər şeyin vaxtı var. Keçmişdə, məsələn, deyək, müğənilər var idi, çıxırdı ora, deyək, hamı onu diqqətlə qulaşırdı. Amma söhbət bugün gedəndə bəzən görürsən ki, müğənini gəlir efirdən başqa adamı təhqir eləyir. Müğənini gəlib efirdə öz evi, yaraşığı, nə bilim, adət-ənənəsi, öz adətindən danışır. Bu da cəmaatın xoşuna gəlmir də. Və yaxud o müğənni deyil ki, rejissorların da günahıdır ki, gedirlər görsən, hər müğənninin evindən verilişlər hazırlayırlar. Onun sarayın görəndə, onun evin görəndə, əlbəttə o bu dəqiqə nə qədər qaçqınımız, köçkünümüz var. Onların heysiyyatına toxunur ki, o necə olur ki, bu cür şəraitdə yaşayır, mən bir ev ala bilmirəm, məsələn, deyək. Belə şeyləri nə ehtiyac var ki, müğənin evindən gedib veriliş hazırlayırlar? Onun, deyək, yaşadığı şəraiti göstərirlər. Bunun heç bir ehtiyacı yoxdur. Bu da tərbiyyə böyük təsir eləyir. Yenə deyirəm, bugün çağıranda uşağı məktəbdə deyirsən, kimə oxşamaq istəyirsən? Əlbəttə, o deyir, filan müğənniyə oxşamaq istəyirəm. Tam filan milli qəhrəmana oxşamaq istəmək söhbəti ikinci plana keçir. Bizim millətin, bilirsiniz, son vaxtlar bizim qələbələrimiz, döyüşdə də laf qələbəmiz var. Məsələn, deyək, bizim milli qəhrəmanlarımız var. Onların göstərdiyi hünərlər var ki, biz uşaqlarımızı, gənclərimizi o ruhda tərbiyə eləməliyik. Amma bu cür tərbiyə olanda, görürsən, o bəlkə də dövlətimizin gözəl bir işinə kölgə salan bir iş olur ki, deyək, bir döyüşçünü evin göstərmək əvəzinə gedir, müğənninin evin göstərir. Belə şeylərə biraz diqqətlə yanaşmaq lazımdır. İkinci, mən yenə deyirəm, aparıcıların dil üslubu zəifdir. Onlar bəzən elə sözlər işlədir ki, onlar heç Azərbaycan dilinə uyğun deyil, ya rus dilindən istifadə edir, ya son vaxt türk dilindən daha çox istifadə edirlər. Bu da yenə deyirəm ki, bütün kanallara aid ola bilməz, amma bəzi kanallarımız bundan asanlıqla istifadə edirlər. İkinci, çağırılan müğənnilərin səviyyəsi biçilməlidir. Mən yenə deyirəm, müğənni sənətkardır. Daim bu xalqa lazımdır. O, amma toy müğənnilərin gətirib onları açıq-aşkar hər gün təbliğ eləmək, mən elə bilirəm ki, bizim mentalitetlə ziyan vurmaqdan başqa bir şey deyildir. Əsrlər əvvəl xalq öz şairini, aşığını özü seçirdi və indiyə qədər də bizim qəlbimizi yaşayır. Amma indi bir ay ərzində təşkil olmuş bir müsabiqədə SMS-lə bunlar seçilir. Sizcə bu bizim mədəniyyət sahəmizə necə təsir göstərər? Bizim xalq şair xalqdır. Əslində, dünyanın heç bir yerində bizim qədər çoxlu şair olan bir millət yoxdur. Bu, yaxşı cəhətdir. Çünki mən fikirləşirəm ki, bir xalqın ki, nizamisi var, nəsimisi var, fizulisi var, bu xalqın deməli gözəl şairləri də var. Bugün də gözəl şairlərimiz var, bugün də şeirimiz var. Və mən elə bilirəm ki, o müsabiqənin keçirilməsi bizim üçün münasib deyil. Ona görə ki, orada elə heç, deyərəm, şeirin qaydasını bilməyən çıxır ora özün təbliği üçün. Mən də görsünlər ki, filan kəs də çıxdı ora. Nə ehtiyac var idi buna? Bizim yazıçılar ittifaqı var, bizim gözəl şairləri, şeirlərini çap eləmək üçün qəzetimiz, jurnallarımız var. Xalq yaxşını pisi bir-birindən ayırır.
Amma SMS ilə götürüb xalqın şairini seçmək bu ən azı düzgün bir məsələ deyil. Mən bunun əleyhiniyəm. Mənim özüm 32 şeir kitabım çıxıb. Mən ora gedib çıxmaq mənim üçün deyək, ayıb olar ki, mən gedəm çıxam orada deyim ki, mən də şairəm. Xalq mənim yaxşı, pis yazdığımı özü seçsin və onun ehtiyac da yoxdur. Kim tarixdə qalacaqsa, kim yaxşı şair olacaqsa, onu zaman göstərir və ora çıxmağında heç bir əhəmiyyəti yoxdur. Xəzər TV-də yayınlanan elçilik proqramında 16-17 yaşlı qızlara elçi edirlər. Sizcə bu gənclərin psixologiyasına necə təsir göstərəcək? Çox pis. Mən elə bilirəm ki, o cür verilişlərin aparılması, yenə də deyirəm, bizim xalq üçün çox pis bir vərdiş yaradır. Orta məktəbdə oxuyan qızlar bugün çalışırlar ki, gözəl institutlara girsinlər, yüksək bal toplasınlar. Bizim indi qızlarımız Avropanın, deyək Amerikanın o nüfuzlu institutlarında, universitetlərində oxuyurlar. Onlara təzədən keçmişə qaytarmaq, elçi getmək, nə bilim, nə bunlar hamısı mən elə bilirəm ki, boş şeylərdir və nə isə o bir reyting qazanmaq üçün televizorlar o işlərdən istifadə edirlər. Əslində, yenə də deyirəm, bunlar gizli olmalıdır. Bizim dədə-babalarımız, nənələrimiz həmişə elçilik adətləri gizli surətdə keçiriblər. Yəni, onlar əvvəl heç kim bilmədən gediblər, söhbət eləyiblər, gəliblər, onu heç qonşusu da bilməyib, el də bilməyib, baba da bilməyib. Amma bunu televizor ekranına çıxartmaq ən azı ağılsızlıqdır və mən istəmərəm ki, kiminsə qızı, kiminsə yenə bacısı belə bir verilişdə görüksün, bu ən azı gələcək üçün onlara bir verilən ziyandır.